Arxamda Şamaxın Ərəb Şəhverdi kəndidir. Bu kəndin yaxınlığında köhnə qəbristanlıq var. Yerli cəmaatın dediyinə görə bu şəhidlər qəbristanlığıdır. Şəhidlər deyəndə burada Qarabağ müharibəsində şəhid olmuş əsgərlər yox, daha əvvəl orta əsrlərdə həlak olmuş döyüşçülər nəzərdə tutulur. Təpənin üzərində səpələnmiş bu daşlar elə belə daşlar deyil, bunlar hamısı məzar daşlarıdır. Biraz kənarda qəbirsandığın yuxarı tərəfində bir neçə qəbir daşı səndüqələr var. Müşahidələrə görə daşların üzərində heç bir yazı yoxdur. Lakin səndüqələrin üzərində gözəl ornamentlər, naxışlar var və bu naxışları Şirvanşahlar dövrünə aid etmək olar və beləliklə mülahizə etmək olar ki, bu qəbirsanlıq ən azı 13-cü, 14-cü əsrlərdə salınıb. Təəssüflər olsun ki, bir çox səndüqələr yerindən tərpədilib və sındırılıbdır. Qəbirsanlığın mərkəzində dördbucaq formada əhatə olunmuş bir yer var. Burada daşlar cərgeylə düzülübdür. Və bu yerdə də qədim qurbangaha oxşayan bir oymalı daş var. Ən böyük səndüqə də bu dördbucaq əhatə olunmuş yerin yanında yerləşir. Görünür, bu bir əlamətləri yer olub və burada əhəmiyyətli bir insanın məzarı olub. Çox maraqlı bir qəbirsanlıqdır. Təəssüflər olsun ki, hələ dövlət tərəfindən qeydə alınmayıb və mühafizə olunmur.